Pornoqrafiya izləyən insanlarda istəyir orta yaş olsun, istəyir yeniyetmələr olsun və s. Onlarda get-gedə cinsi həvəsə marağın sönməsi baş verir. Çünki onlar... Bu bitkilər nəyin edir? Testosteron hormonu mu artırır? Bunların əsas təsir mexanizmi insan orqanizmində olan bəli, testosteron hormonunun istehsalını yüksəltməyə doğru yönəlmişdir. Cinsi gücü artıran dərmanlar var da, Viagra tipli dərmanlar. Bunlarda bitki tərkiblidirmi, yoxsa bunlar artıq kimyəvi tərkiblidir? Adətən bizdə bir neçə həkimlərlə müsahibə eləmişik. Həkimlər ümumiyyətlə, məsələn, fitoterapiyanın əleyhinə olan bir çox həkimlər olur. Bitkilərlə müalicəni inkar edən bir çox həkimlər olur. Yəni, siz bunu inkar eləmirsiniz ki, bu bitkilərin cinsi aktivliyi artırmaqda gücləri var. Müalicəsi üçün, cinsi zəifliyi artırmaq üçün hər hansı bir vasitədən istifadə etmək olmaz. İstəyir bitki tərkibli olsun, istəyir kimyəvi tərkibli olsun. Bu cür pornoqrafiya izləyən gənclər düşünür ki, bu dərmanı da atın, bunu da eləyin, bunu da eləyin, daha uzun müddətdə olsun, daha falan olsun. Viagra tərkibli dərmanlar qəbul edəndən sonra həmin o şəxs 1-2 saatdan sonra çox ağır bir vəziyyətə düşübdür. Hətta ölüm hadisələridir. Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. Salam dostlar, hər vaxtınız xeyir olsun. Demə YouTube kanalımızda Sağlam Həyat layihəmiz davam edir. Bugün cinsi aktivlikdən danışacağıq. Xüsusən də kişilərin yaralı yeri olan cinsi zəiflikdən danışacağıq. Kanalımızda videolar var. Müxtəlif bitkilərin cinsi gücü artırdığına bağlı videolarımız var. Nə bilim, bura qoz olsun, bal olsun, zəncəfil olsun, qara zirə olsun. Bir neçə, yəni 1500 videomuz var bizim kanalımızda. Haradasa bu 1500 videodan 20-30-u bu barədədir və insanlar buna çox baxarlar. Ona görə mən elə birbaşa mütəxəssis bura dəvət eləmək istədim ki, bizim bu videolarımızın bir məntiqi bir izahı varmı, yoxsa biz bunu indiyə qədər... Düzdür, biz araşdırmalardan hazırlamışıq onu, yəni elə belə yerlərə də baxmamışıq. Azər Mirzəyev, androloq bizim qonağımızdır və biz istəyirik mütəxəssisləri olaraq bu bitkilərin belə cinsi zəifliyimizə və yaxud da nə bilim digər sonsuzluğa qarşı olsun, prostat vəzi xəstəliklərinə olsun, nə dərəcədə faydaları var. Bu barədə danışaq. Doğrudan çox maraqlı bir mövzuya toxunursunuz. Mən sizə deyim, ümumiyyətlə cinsi zəiflik məsələsi, cinsi problemlər həmişə cəmiyyətdə aktual olubdur. Elə keçmişdə də, indi də belədir və kişilərin yaralı yeridir. Yəni, cinsi zəifli olan insan həmişə onun psixologiyasında müəyyən dəyişikliklər baş verir. Çünki o, normal həyat fəaliyyətini davam etdirə bilmir. Əsəbi olur, gərgin olur istər işdə, istər evdə, istər dostların içərisində. Buna görə də o, müəyyən bir yollarla çalışır ki, bu cinsi zəifliyin problemini həll edəsin. Cinsi zəifliyin müalicəsi ilə bağlı çox belə mövzular, çox siz deyən kimi videolar var. Ümumiyyətlə, bitkilərlə cinsi zəifliyin müalicəsi məsələsi indi də, keçmişdə də həmişə insanların maraq dairəsində olub və bitkilərlə cinsi zəifliyin müalicəsi də istifadə olunan bəzi preparatlar ki var, ki o bitkilər, bunlara afrodiziyaklar deyilir. Afrodiziyaklar cinsi zəifliyin müalicəsində istifadə olunan bitki tərkibli müxtəlif vasitələrdir. Yəni kapsullar. Bəli, bura müxtəlif məcunlar, tərkibində müxtəlif bitkilərin kombinasiyasından ibarət olan kapsullar daxildir. Müxtəlif dərman vasitələri ola bilər. Hətta qədimdə belə, mən müəyyən ədəbiyyatlarda da oxumuşam ki, hətta Afrikanın özündə müxtəlif bitkilərdən bu məqsədlə istifadə ediblər ki, onların da içərisində ən çox yayılanı yoximbi bitkisi olmuşdur ki, hal-hazırda da bu qəbildən olan dərman vasitələrinin içərisinə bu yoximbi bitkisini əlavə edirlər. Yoximbi? Yoximbi. Bizdə varmı o? Yəni, yoximbi bitkisi Azərbaycanda yoxdur. O xaricdə gətirilir və o tərkibdə müəyyən dərmanlar da var və onu həkim məsləhəti ilə müəyyən xəstəliklərin cinsi zəifliklə bağlı xəstəliklərin müalicəsində istifadə olunur. Yəni bunu deməkdə məqsədim odur ki, yəni ki insanlar həmişə çalışırdılar ki, bitkilərdən cinsi zəifliyin müalicəsi üçün istifadə edəsinlər. Bu bitkilər bizim Azərbaycanda da var. Bəzi bitkilər var ki, onlardan bizim fitoterapevtlər çox məharətlə istifadə edirlər. Müxtəlif məcunların, müxtəlif qarışımların tərkibinə qatırlar. Bura bayaq dediyiniz kimi siz dediniz, bəzi vasitələrin adını çəkdiniz. İstəyir badamdır, balqabaq tumudur, baldır, zəncəfildir, hildir. Bundan başqa, əgər götürsək, meyvə tərəvəzlərinin içərisində, məsələn, üstünlük təşkil edir avokado meyvəsidir, daha doğrusu. Bundan başqa, nardır. Bundan başqa, məsələn, paxlalı bitkilərdir.
hansı ki bu məqsədlən istifadə olunur. Burada da konkret duraq deyək ki, bunlardan hər hansı birini istifadə edəsə pasiyent və yaxud da ki, bizim insanlardan hər hansı biri onun ancaq birini istifadə edəsə və yaxud ikisini istifadə edəsə problem həll olunacaq. Bu belə deyil. Bu bitkilər nə edir? Testosteron hormonu mu artırır? Bunların əsas təsir mexanizmi insan orqanizmində olan bəli, testosteron hormonunun doğru yönəlmiş, istehsalını yüksəltməyə doğru yönəlmişdir. Bunların da içində ən çox yaylanı qoz, badam və balqabaq tumudur. Ki bunlar həmişə istifadə olunubdur. Bunu insanlar da bilir və onlar çox vaxt bunu məcun şəkildə bala qatıb da istifadə edirlər. Yəni bu belə bir sir deyil və bundan da eyni zamanda müxtəlif farmasevtik kampaniyalar istifadə edirlər və fitoterapevtlər də bunlar öz reseptlərinə daxil edirlər bu tərkibi. Və amma hal-hazırda dərman arsenalında, yəni ki bu bioloji aktiv qida maddələri ki var, onların tərkibində bayaq sadaladığım o bitkilər və eyni zamanda müəyyən qarışımlar var ki, onlardan hazır dərman kapsulası formasında şirkətlər istehsal edir. Həkimlər bu dərman vasitələrini, daha doğrusu desək, qida əlavələrini yazırlar. Amma burada da diqqətli olmaq lazımdır. Yəni siz bir həkim olaraq, adətən bizdə bir neçə həkimlərlə müsahibə eləmişik, həkimlər ümumiyyətlə, məsələn, fitoterapiyanın əleyhinə olan bir çox həkimlər olub. Bitkilərlə müalicəni inkar edən bir çox həkimlər olub. Yəni siz bunu inkar eləmirsiniz ki, bu bitkilərin cinsi aktivliyi artırmaqda gücləri var da, yəni səbəbi var. Yoxsa mütləq adam müayinədən keçəndən sonra bu bitkilərdən də istifadə eləməlidir. Mən sizə deyim, bu bioloji aktiv qida maddələri, yəni kapsula formasında olur, hansı ki həkimlər yazırlar və eyni zamanda bayaq sadaladığımız meyvə tərəvəz məhsulları və digər paxlalı bitkilər, bunlar o vaxt istifadə olunur ki, sadəcə olaraq profilaktik məqsədlə sağlam insanlar. Yəni adamın bu, bir infeksiyası heç yoxdur, bir problemi, bir patoloji bir şeylər getmir. Heç bir ciddi bir sidik cinsi sistemində əgər problem yoxdursa, həmin insanın, pasiyentin cinsi zəifliyi hər hansı bir hormonal problemlə, hər hansı bir daxili orqanların problemi ilə, hər hansı bir xəstəliklərlə əlaqədar deyilsə, həmin o bioloji aktiv qida vasitələri, meyvə tərəvəzlərdən istifadə edə bilər. Və edirsə əgər onun müəyyən qədər xeyrini görəcəkdir. Məsələn, tutaq ki, bilmirəm, bu da qida tərkiblidir, yoxsa yoxdur, cinsi gücü artıran dərmanlar var da, Viagra tipli dərmanlar. Bunlarda bitki tərkiblidirmi, yoxsa bunlar artıq kimyəvi tərkiblidir? Cinsi gücü artırmaq üçün müxtəlif vasitələr, müxtəlif dərmanlar var. Bunların içərisində bir var bitki tərkibli. Məsələn, apteklərdə də, pasientlər deyirlər ki, getdik bitki tərkibli dərman aldıq. Bir də var ki, kimyəvi tərkibli. Bunlar iki başqa-başqa vasitələrdir. Bitki tərkibli vasitələrin effekti çox vaxt kimyəvi tərkibli qədər güclü olmur. Bu da ondan irəli gəlir ki, həmin o kimyəvi tərkibli, bayaq siz dediyiniz o Viagra tipli dərmanlar... Bu kimyəvi tərkiblidir. Bəli, onlar kimyəvi tərkiblidir və onlar spontan olaraq cinsi aktivliyi artırır tez, həmən. Tez bir zamanda başlayır. Bəli, həmən tez artırır. 15-20 dəqiqə ərzində, yarım saat ərzində həmin o pasiyentin istədiyi effekti əldə edə bilir. Amma məsələ ondan ibarətdir ki, onun digər mənfi əks tərəfi var da, yəni əks göstərişləri var. Yəni bəzi adamlar var ki, onlara o qəti şəkildə olmaz. Yəni həkimin göstərişi olmadan ümumiyyətlə cinsi zəifliyin müalicəsi üçün, cinsi zəifliyi artırmaq üçün hər hansı bir vasitədən istifadə etmək olmaz. İstəyir bitki tərkibli olsun, istəyir kimyəvi tərkib. Çünki həmin pasiyentin, həmin şəxsin, belə deyək, o dərmanı içəndən sonra nə ilə qarşılaşacağını biz bilmirik. Dəfələrlə şahid olmuşuq, dəfələrlə biz bunu eşitmişik ki, bayaq dediyimiz o Viagra tərkibli dərmanları qəbul edəndən sonra həmin o şəxs 1-2 saatdan sonra çox ağır bir vəziyyətə düşübdür. Hətta ölüm hadisələri də o. Bu da ona görə baş verib ki, həmin şəxsin təzyiqi qalxıb, beyninə qan sızıb və yaxud da ki, özündə olan hər hansı bir xəstəlik kəskinləşmə devrinə gəlib çatıb. Yəni adam ağır şəkər xəstəsidir, ürək damar xəstəsidir və yaxud da ki, ürək əməliyyatından təzə çıxıb və yaxud da ki, ürəyində hər hansı bir problem var. O dərmanı içəndən sonra həmin adamın halı pisləşib, hətta təcili yardım maşını gəlib ora çata bilməyib. Bax, bunu düşünmək lazımdır. Panik ataka da səbəb olur bildiyim nə qədər. O dərmanlar həkimin göstərişi olmadan qəbul etdikdə müxtəlif problemlər yaradır. Hətta sinir sistemində də müəyyən gərginlik, müəyyən bir problem, baş ağrısı, baş gicəllənmə, halın pisləşməsi, soyuq tər basma, bunlara rast gəlir. Bir də mən bir məqalə oxumuşdum ki, zamanla həmin o Viagra tipli dərmanları atanda zamanla bədən buna öyrəşir. Sonra o da effekt vermir. Adil yolla da, məsələn, belə deyək, yəni bu nə dərəcədə doğrudur? Çox düz buyurdunuz. Tez-tez mən onlara rastlaşıram. Pasiyent gəlir, deyir ki, mən artıq bir ilə yaxındır ki, bu dərmanlardan istifadə edirdim, hər şey qaydasında idi, amma son artıq 2-3 ayda o dərmanlar da kömək edəmir.
Səbəb? Ona görə ki, artıq orqanizmdə depo halında həmin proses, yəni ki, orqanizmə o dərman təsir eləmir. Ona görə ki, əvvəlki qədər öz effektini vermir. Orqanizm öyrəşi var. Orqanizm ona öyrəşib və daha yüksək, daha böyük dozalar tələb edir. Və o dozalarda mümkün deyil orqanizm üçün onu qəbul eləmək. Çünki o dozalar qəbul eləsə belə hətta o orqanizm o funksiyanı yerinə yetirə bilməyəcək. Belə deyək də, süni şəkildə alınan effekt o çox çəkmir. Və müəyyən müddətdən sonra artıq həmin orqanizm siz deyən kimi öyrəşdiyinə görə o reaksiya vermir. Yadıma gəlir, deyəsən sizinlə müsahibədədir. Bəzi insanlar kənardan testosteron iynələri vurdururlar özlərinə. İdmançılarda xüsusilə bu belə şey olur və sonradan bu xəyanın kiçilməsinə gətirib çıxarır və yaxud da ümumiyyətlə bədənin testosteron hormonunun istehsal etməyinin belə deyək də sıfırlanır. Çox təəssüf ki, bu hallara axır vaxtlar biz rast gəlirik. İdmanla gedib məşğul olmaq istəyirlər. Bədən belə fiziki cəhətdən istəyirlər ki, bədənləri daha gözə gəlimli olsun, daha belə yaxşı olsun. Yəni ki, idman cüssəli olsunlar bizim oğlanlar. Və bu yaxşı bir haldır. Təbii halda buna nail olanda heç bir problem olmur. Yəni ki, o məşqlər, o hansı ki, idman yarışları, bunlar hamısı çox yaxşı. Amma bir də var ki, həmin insanlar istəyirlər ki, tez, təcili öz bədənlərini yıxsınlar. Kənar bir məsləhət, düzgün olmayan məsləhət nəzərdə tuturam. Dost və yaxud tanır, hər hansı bir işinin mütəxəssisi olmayan bir məşqçi, ona düzgün olmayan bir tövsiyə məsləhət verəndə, bayaq dediyimiz kimi o süni testosteron, proteinlər, bunlar ilk başlanğıcda o qədər də problem yaratmır. Həmin insan qısa bir vaxtda öz istədiyi şəkildə düşür. Amma bir müddətdən sonra, bir ildən sonra belə deyək, orqanizm başlayır geri getməyə. Nə barədə? Yəni ki, həmin o yığdığı bədəni də, o cüssəli o insan, yəni deyək ki, o əzəllər də artıq sönməyə başlayır. Eyni zamanda həmin cavan oğlan öz fiziki gücünü itirməklə yanaşı, cinsi gücünü də itirməyə başlayır. Və artıq onda o narahat olmağa başlayır və gəlir həkimlərə müraciət edir. Və biz də araşdıranda görürük ki, sən demə bu insan süni yolla nəyəsə nail olmaq istəyirmiş və nail də olur. Amma sonra acınacaqlı hal ondan ibarətdir ki, cinsi zəifliklə üz-üzə qalır. Və onda bu işi biraz çətinləşir. Belə başa düşdüm ki, bu kimyəvi preparatlardansa, bu yenə də bu təbii preparatlar daha məsləhətlidir və amma o da həkimin nəzarəti altında olmur. Yəni, təbii preparatlar, təbii və yaxud da bitkilər, məsələn, tutaq ki, adam 1 kilo balın içinə qozu fındığı qatıb, ondan həddindən artıq çox yiyib, təzyiqini də qaldıra bilər və yaxud da ürək tutması da baş verər. Yəni, bu da yəqin ki, bir qaydasında, ölçüsündə olmalıdır da. Hər bir şey qədərində olmalıdır. O birinci saflığı varsa da suda, çox içiləndə dərd verir o da da bizim dahi nizaminin sözləridir. Bu, hər bir şeyə bunu şamil edəmək olar. Yəni ki, bu dərmana da aiddir, qida vasitələrinə, istər elə gündəlik insanı yiyib içməyinə də aiddir ki, hər bir vasitədən, hər bir ərzaqdan əndazəsində düzgün istifadə etmək lazımdır. Eləcə də o qida əlavələrindən. Mən sizə deyim, ümumiyyətlə cavan orqanizmə heç bir əlavə bir kimyəvi bir qatqılı bir məcunlar və yaxud kimyəvi qatqılı dərmanlar lazım deyil. Cavan orqanizm onsuz da bunu özü istehlak edir. Yəni ki, o orqanizmdə olan orqan və sistemlər aktiv şəkildə fəaliyyət göstərir. Yəni, istəyir testosteron, istər digər hormonlar öz qaydasında normal, mütəmadi ifraz olunur qana və orqanizm normal öz fəaliyyətini icra edir. Azər bəy, mən bir araşdırma eləmişdim. Pornoqrafiya izləyənlərlə bağlı, mənim demətdim kanalımda da var, 500 min baxılıb o videoya. Orada bir məqalə idi, bu Universitet Cambridge Universitetinin deyəsən araşdırması idi. Deyir ki, pornoqrafiya izləyən insanlar elə bilirlər ki, həyat elə bundan ibarətdir. Elə bilirlər ki, bu qədər münasibət uzun çəkməlidirmi, bu cür olmalıdırmı, bu cür olun. Ona görə bəzən o bu cür pornoqrafiya izləyən gənclər düşünür ki, bu dərmanı da atın, bunu da eləyin, bunu da eləyin, daha uzun müddətdə olsun, daha falan olsun. Amma bula bilmirlər ki, həyat 5 gündən, 3 gündən, 10 gündən ibarət deyirlər. Həyatını davam eləməlisən. Sən həyatını, məsələn, 20-25 yaşında bu cür axmaq, belə deyək də, kimyəvi şeylərlə özünü biraz da aktiv, biraz cool göstərəcəksən, amma 40 yaşında çökəcəksən sən və 40 yaşından sonra da həyatın var axı sən. Düzdür. Mən sizə deyim, deyir, hər görünən qızıl deyil də, hər işıldayan, belə bir məsəl var, hər işıldayan, hər göz qamaşdıran qızıl deyil. O nöqtəyə nəzərdən hər bir televiziyada və yaxud da ki, bir kinoda və yaxud da ki, videolarda, bayaq dediyiniz porno videolarda görsədilən heç də o reallığı, həqiqəti əks elətdirmir. Çünki
Onlar hamısı süni yaradılan bir effekt. Hansı ki bir müddətdən sonra o müvəqqəti insan kütləsinin diqqətini cəlb eləmək üçün, məhz cavan gənc nəslinin diqqətini cəlb eləmək üçün istifadə olunan bir necə deyim, bir vasitə. Bir vasitədir də. Ona aldanmaq lazım deyil. Məhz ona görə də bu cavanlar, gənclər diqqətli olmalıdırlar və yaxşını pisdən seçməlidirlər. Çünki onların bəziləri həvəslənib o çalışırlar ki, oradakı hərəkəti müəyyən bir gördüklərini təqlid edəsinlər və yaxud da onu yamsılasınlar və yaxud da onun eynisini yaratsınlar. Bunun üçün müxtəlif vasitələrə əl atırlar, gedirlər, bayaq dediyiniz kimi o müəyyən iynələr vururlar ki, o əzələ kütləsini şişirsinlər və yaxud müəyyən dərmanlar içirlər, hormonal dərmanlar, sonra çox pis vəziyyətə düşürlər. Məhz ona görə də bu sahədə maariflənmə güclü olmalıdır ki, o uşaqlar, o gənclər o vasitələrə əl atmasınlar. Təbii vasitələrdən üstünlük versinlər. Yəni, idmanın da təbiisini edəsinlər. Lazım olan qədər edəsinlər. Həddən artıq yük qaldırmasınlar. Çünki sonra hamısı, çox hissəsi ovarikasiya problemi ilə üzləşirlər. Biz ondan çox tez-tez rastlaşırıq. 20 yaşında, 25 yaşında bizim gənclər, cavanlar gəlirlər xəyallarında varikoz genişlənmə. Səbəb nədir? Səbəb həddən artıq yükün götürülməsi. İdmanla da gedəndə mütəxəssisdən düzgün məsləhət almalıdırlar ki, səhər yoğun problemi olmasın. Eləcə də idmana gedəndə onların məşqçiləri onlara deyirlər ki, müəyyən qidalardan istifadə edin, müəyyən vasitələrdən. Orada da diqqətli olub əlavə o kalorili dərman vasitələrdən yox, təbii qidalardan istifadə etməlidirlər. Özür istəyirəm, bir o sualı da verək, sonuncu suala. Pornoqrafiya izləyən insanlarda cinsi istəksizlik, belə deyək də virtual yaşayan insanlarda real həyatda cinsi zəiflik, cinsi istəksizlik yaranırmı? Tamamilə düz buyurursunuz. Pornoqrafiya izləyən insanlarda istəyir orta yaş olsun, istəyir yeniyetmələr olsun və s. Onlarda get-gedə cinsi həvəsə marağın sönməsi baş verir. Çünki onlar yəni gündə baxdıqları bu izlədiklərini çox vaxt bəzi halda onlar bunu istəyirlər ki, həyatda da bunu təkrarlasınlar və yaxud da ki, xəyallarını qurduqları o hər hansı bir prosesi onlar real həyatda da istəyirlər bunu təkrar eləsinlər. Çox vaxt bu belə olmur. Və onlar çox vaxt xəyal qırıqlığına uğrayırlar və nəticədə onlarda depressiya, sinir sisteminin pozunluğu, bəzi hallarda isə psixoz halına kimi gəlib çatılır. Güvənsizlik yaranır da özünə güvənir. Bəli, güvənsizlik yaranır. Onlar çox vaxt qarşı tərəflə də problem yaşayırlar. Çünki normal psixikaya malik olan bir qadın normal kişi ilə münasibətdə olduqda heç bir problem yaşamır. Amma həm də o cür olmur da, o porno saytında gördüyü vəziyyətə gələ bilmir. Onun normal əxlaqı olan bir qadın onu eləyə bilmir. Ona görə bəli, və o kişilərdə ki, o problem var. Mən deyərdim ki, məhz bu yönümdə hansı ki, pornoya baxan kişilər, hansı ki, onların təxəyyülü, onların xəyal dünyası bir başqa olur. Onlar digərlərindən ona görə fərqlənirlər ki, onlar istəyirlər ki, gördüklərini real həyatda həyata keçirsinlər. Bu da çox vaxt mümkün olmur. Bir müddətdən sonra onlar artıq o qədər buna alüdə olurlar ki, onlarda alüdəçilik yaradır porno filmlərə qarşı və onlar başlayırlar, təkrar-təkrar buna baxırlar və bir müddətdən sonra onlarda cinsi zəiflik yaranır. Çünki onların psixoloji olaraq beyində artıq müəyyən mərkəzlər var ki, onlar o həz mərkəzi var. Məsəl üçün hansı ki, müəyyən bir insan müəyyən bir gözəl bir belə deyək də tabloya baxanda, gözəl bir filmə baxanda, lap deyək ki, məsəl üçün də lap primitivini götürək, istədiyi bir qida ilə qidalandıqda onlar ondan bir zövq alırlar, ona həzz alırlar. O həz mərkəzi, o zövq mərkəzi həmin o insanlarda get-gedə bloklanır və onlar artıq laqeydlik yaranır. Həyata qarşı, insanlara qarşı, qadınlara qarşı. Bundan da pis nə ola bilər? Bu adamlar sonra gəlir uzun müddət müalicə alsınlar ki, onların psixi durumu düzəlsin. Psixi durumu düzələndən sonra, yəni ki, bir psixoloq, psixiatr müalicəsini keçdikdən sonra onlar androloqun müalicəsini keçməlidirlər ki, onların o digər problemləri yoluna düşsün. Yəni ki, o pornodan asıllıq birinci onu aradan götürmək lazımdır və ondan sonra psixoloji durum düzəlməlidir və ondan sonra onların sinir psixikası normaya düşdükdən sonra sidik cinsiyyət sisteminin problemləri, yəni ki, cinsi zəiflik problemi yavaş-yavaş həll olmalıdır ki, bunlar cəmiyyətə inteqrasiya oluna bilsinlər. Belə Azər Həkim, maraqlı, maarifləndirici söhbətə görə çox təşəkkür edirəm. Bəzən girib şərhlərə müəyyən şeylər yazırlar, amma adamlar bilməlidirlər ki, bu cinsi maarifləndirmə ümumiyyətlə Azərbaycanda çox zəifdir. Biz bunu kanalımızda eləyirik, biz bunu kanalımızda dəfələrlə eləyirik və bu çox faydalıdır. Hər bir insanın belə bir şey var. Yəni, Cem Yılmaz bir dəfə stand-up-ında bir nəfər durub tərk edirdi. Dedi, hara gedirsən, demədi. Sonradan məlum oldu ki, bu tualetə gedir. Ona elə sözlər dedi ki, siz elə bilirdiniz, bunun tualetə ehtiyacı. Yəni, o daha belə şey açıq şəkildir. Elə bilirsiniz, bu adamı
tualetə getməyən biri kimi tanıyırdınız. Yəni necə? Yəni bu cinsi həyat normal bütün insanların bir həyat tərzidir və bəzən də ən böyük ehtiyaclarıdır. Yəni insanlar bəzən ən çox həzz aldıqları bir şey də budur. Amma bunun maariflənməyəndə, yəni gənclər daha çox gedib təsadüfi şeylərdən ömür boyu bir xəstəliyə yoluxa bilir və yaxud da müalicə olunmayanda, hətta mən bilirəm ki, bir çox irəliləmə mərhələsində başqa fəsadları da ölümə qədər gətirib çıxara bilər. Ona görə də biz bunu istəyirik ki, elə bu mövzulara davam edək. Sizə də təşəkkür edirik ki, bizim sualları cavablandırırsınız. Əziz dostlar, videomuzu bəyənin ki, daha çox insana çatsın. Bilirsiniz ki, sosial şəbəkələrin alqoritmləri sizin bəyənməkləriniz, şərhləriniz əsasında videonu daha çox insana göstərir. Ona görə də siz bu maarifləndirici videonun daha çox adama çatmasını istəyirsinizsə, like düyməsini basmağı və öz fikirlərinizi şərhə yazmağı unutmayın. Həkim, sizə də təşəkkür edirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm ki, dəvət edəmişsiniz. Sağ olun. Qaraciyər sirrozuna aparır. Maarifləndirici video ilə qarşınızdayıq. Yəni, biz saçdan ötürü həyatı məhv eləməyə dəyərmi?